Biz oynağı artrozlarının konservativ müalicələri haqqında informasiya vermək istəyirəm. Diz oynağı artrozu, diz oynağının xalq dilində desə duzlaşması deməkdir. Diz oynağının duzlaşması dedikdə isə diz oynağını təşkil edən sümüklərin oynaq səthlərinin xarabiyyətinə səbəb olan bir haldır. Bu halda oynaq səthi yeyildiyi üçün, bir-birinə sürtdüyü üçün insanlar müxtəlif şəkildə şikayətlərlə bizə müraciət edirlər. Ən çox biruzə verən şikayətlərdən biri xüsusilə diz oynağının ağrısı, ikinci bir şikayət xüsusilə axsama və buna bağlı zamanla diz oynağında əmələ gələ biləcək kontraktura dediyimiz diz oynağının hərəkətinin məhdudiyyəti. Ən ön planda gələn ağrı olduğu üçün xüsusilə xəstələr ilk öncə erkən dönəmlərdə ağrı ilə bizə müraciət edir. Müalicə etmək üçün ilk növbədə xəstənin o halını ağrısızlaşdırmaq lazımdır. Konservativ müalicələrin ən başında gələn bir müalicənin əsasını təşkil edən bir haldır. Xüsusilə oynaq içinin iltihabına səbəb olacaq ödəmi və ya şişkinliyi götürmək üçün və eyni zamanda da ağrını azaltması üçün müəyyən iltihab əleyhinə ağrı kəsicilər verilir ilk planda. İkinci növbədə oynaq səthinin qıcıqlanmasına bağlı olur, çünki bir-birinə sürtdüyü üçün zamanla sinovit dediyimiz oynaq yatağının iltihabı olduğu üçün və diz oynağında normadan çox maye yığıldığı üçün bu mayenin sorulması üçün diz oynağına xüsusilə buz tətbiqi tövsiyə edilir. Əksər hallarda xəstələr bizə bəs biz isti saxlayırıq, isti saxladıqdan sonra rahatladığını bildirir, amma isti saxlamaq necə olduğunu soruşduqda isə bir neçə əski ilə və ya bir parça ilə bükdükləri üçün rahatladıqlarını və onların sanki isti saxladıqdan sonra rahatladıqlarını bildirdilər. Amma bildirmək istəyirəm ki, ümumiyyətlə diz oynağının ağrısının azalmasında immobilizasiya dediyimiz diz oynağının hərəkətsizləşdirilməsi də önəmlidir. Xüsusilə bu dövrlərdə diz oynağının hərəkətsizləşməsi üçün müəyyən elastik bandajlar və ya dizliklər tövsiyə edilə bilər ki, diz oynağı hərəkətsiz hala gəlsin və qıcıqlanmadığı üçün zamanla maye və ağrı azalsın. Bu insanların dizlərinə bükdükləri müəyyən şeylər əslində isti saxladığı üçün deyil, diz oynağının hərəkətini məhdudlaşdırdığı üçün rahatladığını bildirmək istəyirəm. Yəni, məntiqi açıqlaması bu şəkildədir. Digər bir şey ağrısızlaşdırdıqdan sonra isə ağrısız halın davam elətdirilməsidir. Xüsusilə bu xəstələrin bir qismi kilolu olduğu üçün kök olan xəstələrə artıq çəkilərin verilməsi tövsiyə edilə bilər. Bəzi xəstəliklərlə yanaşı olduğu üçün bu problemlər və ya çəki verilməsi çətin ola bilər. Amma onu bildirmək istəyirəm ki, çəkinin azalması artrozu olan şəxslərə yardımcı ola biləcək müalicə metodlarından biri sayılır. Digər bir şey ağrısızlaşdırdıqdan sonra xüsusilə diz oynağının yeyilmiş oynaq səthlərinin bir-birinə sürtünməsini azaltmaq üçün xüsusilə diz içinə xüsusi süni oynaq maye dediyimiz və ya hialuron turşusu dediyimiz maddələrin yeridilməsi şəklində ola bilər. Hialuron turşusunun dünya üzrə bir çox firmalar tərəfindən istehsal olunur. Onların içinə müəyyən qatqılar ola bilər və ya onların sıxlığı müxtəlif ola bilər. Bunlar diz içinə vurulan hialuron turşusunun orada qalma müddətini uzatma şəklində onlara kömək edir. Yəni, müxtəlif firmalar müxtəlif ad altında buraxa bilərlər. Amma bildirmək istəyirəm ki, ən əsas insana yardımcı ola biləcək diz içinə vurulan inyeksiyalar içində hialuron turşusunun olmasıdır. Diz artrozu olan xəstələrdə xüsusilə oynaq səthinin bir-birinə sürtünməsini azaltmaq üçün, aşınmasını azaltmaq üçün oynağın öz maddəsi olur. Bu maddənin içində oynağın sürtünməsini azaldan hialuron, xondroitin və qlukozamin dediyimiz maddələr olur. Bu maddələr artrozu olan xəstələrdə yetərsiz olur. Normadan çox maye olduğu halda əsas sürtünməsini azaldan bu maddələr az olduğu üçün tam tərsi bunların əleyhinə isə iltihab faktorları dediyimiz o iltihab faktorlarının çox olması olduğu üçün xəstənin xüsusilə bu iltihab faktorları ilə zəngin olan anormal patoloji mayədən arındırılması və xəstəyə əsas lazım ola biləcək içəriyinin xüsusilə hialuron, xondroitin və qlukozamin
maddələrindən, molekullarından təşkil olunmuş inyeksiyalarla dizin içinə yeritməklə xəstənin ağrısız halını uzatmaq ola bilər. Əksər hallarda bu inyeksiyalar inyeksiyanın konsentrasiyasından asılı olaraq 1 dəfə, 3 dəfə və 5 dəfə şəklində həftəlik aralıqlarla diz içinə yeridilə bilər. Əksər hallarda xüsusilə bunlar 6 aydan bir dizin ağrısız halının uzadılması və ya daha az ağırlı hala gətirilməsi və ya dizin qığırdağının yeyilməsinin müəyyən qədər gecikdirilməsini uzatmaq üçün hialuron turşusu köməkçi ola bilər. Digər diz içinə vurulan inyeksiyalar içərisində xüsusilə steroid dediyimiz və ya hormonal maddədən təşkil olan dərmanları göstərmiyorlar. Bunlar ancaq və ancaq xüsusi durumlarda kəskin dizin şişkin halında, iltihablı halında və ya xəstədə yanaşı revmatoloji xəstəliyi varsa və ya digər dərman müalicələri ilə şişin çəkilməsinə yardımcı ola bilmiriksə, o zaman steroid inyeksiyadan bəzi xəstələrdə istifadə etmək olar. Digər bir hal xəstə xüsusilə ağrısızlaşdırıldıqdan sonra diz oynağı ətrafı əzəllərin güclənməsi şəklində xəstəyə yardımcı oluna bilər. Xüsusilə diz oynağı ətrafında dizin ön tərəfində yerləşən, diz qapağına birləşən quadriceps dediyimiz dizin dörd başlı əzələsinin gücləndirilməsi, egzersizləri və ya hərəkətləri çox önəmlidir. Xüsusilə diz hərəkətləri nə vaxt edilməlidir, onun haqqında məlumat vermək istəyirəm. Çox ağrılı halda, biraz öncə qeyd etdim, xəstənin immobilizasiyası və ya hərəkətsiz halda saxlanması və ya diz içərdən istifadə olunur. Amma xəstənin ağrılı halı ortadan qaldırdıqdan sonra, ağrısız hala keçdikdən sonra isə diz ətrafı əzəlləri gücləndirmək üçün xüsusi proqramlar verilir. Hər idman hərəkəti diz oynağının əzələsinin gücləndirilməsi və ya dizin qığırdağına düşən yükün azaltması üçün tövsiyə edilmir. İnsanlar bütün hərəkətlərin sanki dizə kömək edəcəkmiş kimi qavrayırlar, amma elə deyil. Onun üçün xüsusi proqramlar var. Xüsusilə çoxlu pilləkan qalxıb düşmək, dizi üstə oturmaq, çömbəlib oturmaq və ya yoxuş və ya enişdən çox istifadə etmək, uzun müddət xüsusilə ayaq üstə duran iş rejimləri diz oynağına düşən yükü artırdığı üçün xəstənin əlbəttə şikayətinə səbəb olacaq və ya artıracaq. Bu hərəkətlər provokasiya hərəkətləridir. Bunlardan uzaq durmasını tövsiyə edirik. Diz oynağının artrozunu 5 mərhələyə bölür rentgenoloji olaraq. 1-ci, 2-ci və 3-cü mərhələlərdə əksər halda xəstələr bu konservativ müalicədən fayda görürlər və ya ciddi ağrılarının azaldığını hiss edirlər. Amma bundan üstün daha ağır dərəcələrdə isə konservativ müalicələr əfsuslar olsun ki, işə yaramır və cərrahiyə ön plana çıxmış olur. Təşəkkür edirəm diqqətiniz üçün, sağ olun.